Salam hörmətli tamaşaçılar, xoş gördük hər birinizi. Hər zaman olduğu kimi müxtəlif və maraqlı suallarla qarşınızdayıq. Bu dəfəki sualımız axirət həyatı haqqındadır. Öldükdən sonra həyat varmı? Varsa bu hansı həyatdır? Deyə bir sual tətbiq edərək şəhrimizin sakinlərinə ünvanlayacaq. Görək onlar axirət həyatı haqqında nə bilirlər? Hansı bilgilərə malikdirlər? Məncə yoxdur. Yəni bu fərziyyədir məncə. Yəni nəticə cənnətdir, cənnətdir. Məncə yoxdur. Yəni qısa konkret, yəni olsa da görəndən sonra deyə bilərəm, mən bilmirəm, yəni ki, yoxdur, məncə yoxdur. Bəli, var, axirət həyatıdır, ölümdən sonraki həyat. Yəni, hər bir insan etdiyi işin bir qarşılığını görür əlbəttə ki. Yəni, bu dünyada etdiklərimizin də qarşılığını, yəni dünyamızı dəyişdən sonra, yəni sonraki həyat dediyimiz axirət həyatında da yəni onun qarşılığını veririk. Yəni, İstər yaxşı, istər pis davranışlarımız nə olarsa, yəni ona qarşılıq da axirət həyatı vardır. Öldükdən sonra məncə həyat vardır. Çünki heç bir şey, hər şeyin bir səbəbi var. Yəni burada qaşırıqsa öldükdən sonra da nəsə müəyyən bir səbəb. Qaşamaq bu həyatın nəticəsi olmalıdır. Səbəb-nəticə əlaqəsinə görə mən deyirəm öldükdən sonra həyat var. Öldükdən sonra məncə həyat var. İnsan heç vaxt ölmür, əbədidir. Sadəcə bir şəkildən başqa şəklə keçir, dünyasını dəyişir. Bu dünyadan keçir o bir dünyaya, hansı ki orada ruh şəklində yaşayır. Əgər o da orada onu yaşamaqda yaxşı yaxud da pisə cənnətə cəhənnəmə getməkdə onun bu hal-hazırda yaşadığımız dövrdəki etdiyi əməllərindən bir də insanlara qarşı münasibətindən, hərəkətindən asılıdır. Öldükdən sonra həyatın olmağına əslində mən inanmıram. Çünki bu insanların öz uydurması kimidir. Yəni həyat daha maraqlı olsun deyədir. Düşünülmüş bir şeydir məncə. Bəli, ölümdən sonra həyat var. Biz imanın şərtlərindən bildiyimiz kimi imanın şərtlərindən biri də axirətə imandır. Xeyr, mənim fikrimcə öldükdən sonra yoxdur həyat. Olan elə burada yaşadığımız həyatdır. İndi hal-hazırda yaşadığımız həyat. Ölümdən sonra əlbəttə ki həyat vardır. Bu isə axirət həyatıdır. Bəli, ölümdən sonra həyat var. Çünki bu axirət həyatıdır. Axirət həyatı olmasaydı, o zaman bizim yaşadığımız bu dünya məntiqsiz olardı, maraqsız olardı. Buna gündəlik həyatımıza da baxsaq bir misal da verə bilərik. Məsələn, indi hal-hazırda qış fəslində yaşayırıq. Ağaclar gördüyümüz kimi, yəni yarpaqlarını töküblər, quru bir odun parçasından ibarətdirlər. Amma yaz fəsli gəlir qarşıdan, ağaclar çiçək açacaq, yarpaqlayacaq, sanki yeni bir həyata qədəm qoyacaqlar. Mən elə güman edirəm ki və inanıram ki, biz də öldükdən sonra, yəni mütləq bu ağacların dirilməsi kimi biz də yəni diriləcəyik bir axirət həyatı yaşayacaq yəni. Bəli, əziz tamaşaçılar, bu sualımıza da cavab tapmağa müvəffəq olduq. Kiminə görə axirət həyatının olduğu, kiminə görə isə olmadığını müəyyən etdik. Bəli, əlbəttə ki, axirət həyatı vardır. Ümid və dua edirik ki, bu həyatda axirətimizi qurtaracaq şəkildə yaşayaq. Sağ olun, gələn görüşlər edək.